Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Sallallahu ala Muhammedin ve alihit tahirin. Euzu billahi mineşşeytanirracim. Kâlet enna yekûnu li gulâmun ve lem yemsesni beşerun ve lem eku bagiyya. قال كذلك قال ربك هو علي حين. Bu ayeler Meryem suresinde Hazreti Meryem ve İsa'nın anadan olmağı meselesidir. Bilirsiniz ki Meryem suresi Allah'ın hususi rahmetlerinin suresidir. O xüsusi rəhmətləri ki, təbii səbəblərdən yuxarıdır. İnsan vəzifəsidir dünyada təbii səbəblərin dalınca düşsün. Amma ruhi baxımdan Allaha söykənsin. Cismi baxımından təbii səbəblərin dalınca düşsün. İstəyir ruzu kazansın, gerek iş dalınca düşe, mağaza aça, mal getire, mağazasın intizam vere, nazimliliğe, ahlakını düzgün eliye, ta alveri başlasın. Ama bu içi, bu işler gördün, bu işlerine belə der ki, tam baş tuttu alver. Ve sen ruziye yetiştin. Ya mugallibel gulubi vel absar. Kalbileri değişen odur. Gözleri değişen odur. Birinin kalbine salır. Çıksın bu küçədən sənin tükanından mal alsın. Birin değişir sənin tükavı görür. Her zat sənin əlində deyil. Ama o şeyler ki sənin əlində de onları görməlisin. Ama arxeyn olma ki, onları ki gördün, baş tuttu, qutuldu. Ya əgər aciz qaldın, baş tutmadı. Belə deyil. Dünya baxımından mənim vəzifəm bu səbəblərlə yaşamaqdır, təbii səbəb. Bacardığım qədər o səbəblər ki qarşımda vardı, onların istifadə eləməliyəm. Amma ruh cəhətindən gərək arxeyn olam Allaha. Çün odur səbəb yandıran və odur səbəb düzəldən. Allah musəbbibul əsbabdır. Belə deyir ki, aləm səbəblərlə qurulub yetişir axırıncı səbəb Allahdır. Məsələn, dünya məsəlində misal vursuq, insan istəyir uşağını məktəbə qoysun, müəllim var, müdür var, nazir var və gedir ta dünya məqamlarına. Belə deyir ki, Allahu Teala bir cür təsəvvür eləyək, məsələn, bu səbəblərin axırı. Allah səbəbləri idarə eləyəndir, nə səbəblərin axırıdır. Butpərəslər Allaha inanırdılar xaliq olaraq, amma səbəblərin axırı kimin görürdülər. Və yaxın səbəblərdən istəyirdilər istifadə eləsinlər, deyidilər Allahu Teala aləmi yaradandan sonra, göyün bir Rəbbi var, yerin bir Rəbbi var, dənizin bir Rəbbi var, səmanın yerin bir Rəbbi var. Mən bu Rəbbilərdən faydalanıram, istifadə edirəm. Allah da var, amma səbəblərin axırıdır. Ki mənim ondan əlaqəm yoxdur. Bir belə baxmaq var aləmə. Bir də aləmə Qur'anın izahı ilə ki, Allahu Teala hamıdan insana yaxındır. Her şeye hamıdan yaxındır.
Allah təkcə səbəblərin axırı deyil. Səbəblərə səbəb verən də Allahdır. Səbəbləri idarə edən Allahdır. Səbəbləri dayandıran Allahdır. Səbəbləri işə salan Allahdır. Amma adi şəraitdə də səbəb qoyubdur. Ta adi şəraitdir. Sən vəzifəndə adi səbəblərdən faydalanasan. Amma aləm həsr olmur adi səbəblərə və adi şəraitə. Aləm Allahın Rəbbiliği ilə idarə olunur, nə bu adi səbəblərlə. Ona görə həmişə insanda ümid Allahın rəhmətinə qəlbində var. Həmişə insan bu iki mümkündür, baş tutmaya tutduğu məqsədi, şərait bunun xeyrində də olsa, həmişə gərək ola. Məğrur olmaya, şərait bunun xeyrin ola. Məyus olmaya, şərait bunun xeyrinə olmaya. Çün səbəbləri idarə edən də Allahdır, nə səbəblərin axırıdır. Bu bir maarifdir, Quran bizə izah edir. Bu maarifin çoxlu insanın həyatında böyük təsiri vardır. Vaxtı isəm bu maarifətə yetişdün, təbii səbəbdən istifadə edəsən, vəli ürək bağlamasan. Şərait sənlə də olsa, yenə ürək Allaha bağlayasan. Dua məsələsi burada məna tapar. Dua fəqət o vaxtdır ki, insan hər səbəbdən ürəyi qutulubdur, hər səbəbdən ümidi kəsilibdir, axırıncı səbəbə yetişibdir. Duanı belə təsəvvür eləmək, bu duanın bir nümunəsidir. Əsas nümunəsi o deyil. O istər istəməz insan Allaha çağıracaq da. Hətta Quran buyurur, insan müşrik də olsa, vəxti o hala düşdü Allaha çağıracaqdır. O adına deyərlər istirar haləti. İstirar yəni çarəsizlik haləti. Səbəblərin hamısının bağlanma haləti. Amma duanın əsli mənası budur ki, o vaxt ki səbəb də səndəndir, qapının açarı da sənin əlindədir. Amma yenə Allaha söykənəsən. Çünki qapının açarı adi şəraitdə açır. Allah eləyə bilər, bir nu iradə eləsin ki, bu açmasın. Necə ki, bıçaq kəsmədi, necə ki, su boğmadı, necə ki, ot yandırmadı. Ona görə bu ruhiyyə, Allahı bilənci tanıma səbəb olar ki, təhcə təbii səbəblərlə yaşamayaq, ümidimiz ülvi tərəfə də olsun, bu bir, təbii səbəblərlə də yaşayanda məğrur olmayaq. Çünki mümkündür təbii səbəblər də öz təsirlərini dayandıralar, öz təsirlərini eləyə bilməyələr təsir bağışlasınlar. Bu surə istəyir desin ki, Allah eləyə bilər təbii səbəbdən yuxarıda insana rəhmət eləsin, yuxarıda insana mənəviyyət versin, neymət versin, rəhmət versin. Necə ki, Yəhyanı verdi Zəkəriyyaya, necə ki,
İsa'nı verir Meryem'e. O vakit İsa'nın atası yoktu. Meryem hayat yoldaşı yoktu. Buruçi Meryem tüm bu hadiseleri görmeyipti. Bilirsiniz ki Allah uliyaları da hayatta Allah'ın təlimiyle yükselirler. Allah uliyaları da tədricən Allah'ın Rəbbiliğindən qidalanırlar. Elə Məryəm də bu hadisələri görməqlə bir dərəcə mənəvi vilayəti yuxarılaşır, bir dərəcə mənəvi yüksəkliyi yuxarılaşır, gedir yuxarıya, hər etapda dərəcə-dərəcə yuxarılaşır. Məryəm bunları görməmişdi. Düzdür, Allah'ın rezqini görmüşdü. Amma rezqini daha ağacda, meyvədə görmüşdü. Daha bu içi rezqi tapa. Uşaq rezqi, atasız uşaq verələr biləsinə da bunu görməmişdi. Bundan əvvəl behiştdən, cənnətdən meyvələri görmüşdü. O cür rezqilər, nəbati rezqilər, ağac və bitki rezqiləri görmüşdü ki, Allahu Teala tərəfindən verildi. Amma insani rezqiləri görməmişdi. Ona görə Allah bunu da biləsinə verir, təlim verir, bunu da Rəbbilik eləyir biləsinə. Buru ki, Məryəm əvvəldə soruşur, təəccübünən soruşur. Bu soruşma etiraz soruşmağı deyil, bu soruşma İnkar soruşmağı deyil. Bu soruşma təəccüb soruşmağıdır. Yəni, mən indiyəcən bir belə öyrənmişəm. Mən indiyəcən həyatımda ilahi rezqilər görmüşəm, amma bitki səviyyəsində. Qalət, ənna yəkunu li qulamun. Məryəm dedi, nə cür mənə bir oğlad olar? Mənə nə cür oğlad olar? Özü de maraqlısı budur ki, Allah'ın qudrəti ilə işi yoxdur. Özü ilə işi var dedi. Məndə nə cür uşaq ola bilər? Mən ki, ailə qurmamışam. Mən ki, bir ailə qurmayan bir xanımam. Ənna yəkunu li qulamun vələm yəmsəsni bəşərun. Bir bəşəri mənlə əlaqəsi olmayıbdır. Nikah əlaqəsi qurmamışam. Ailə təşkil verməmişəm. Vələm əko bəqiyya. Mən günahkar da deyirəm, əyri yolda getməmişəm. Yəni, nə həlaldan uşaq, nə haramdan uşaq, məndə ki imkanı yoxdur. Haram yola ki mən getməmişəm. Həlal da ailə qurmamışam. Bəs məndə nə cür bu uşaq baş tuta bilər? Nə cür mən ana ola bilərəm? Bu, Məryəmin təəccübü idi. Təəccübü də Allaha da aid deyildi, özünə aid idi. Təəccübü təbii səbəbinə baxmaq idi. Ki, aləmdə ana, o vaxt ana olur ki, atası ola. Uşağın atası ola. Bu təəccübü bunan soruşulmağı Allah-u Teala belə cevap verir. Qalə kəzalik. İndi qalə ya Allaha aiddir, ya Cəbrəilə aiddir. Haman ki, biləsinə xəbər verdi. Kəzalik, beləncidir. Yəni, bu olacaq, bu baş tutacaq. Allahın iradəsidir. Yəni, həmişə Allah aləmi təbii səbəblərlə idarə eləmir. Həmişə Allah aləmi bu iki təbii səbəb nə təsir qoyar, ondan idarə eləmir. Bu iki hər gün namazda oxuyuruq, Elhamdülillah Rəbbil aləmin yanı bu. Yəni, aləmlərin Rəbbidir. Rəbb, yəni yeri gələndə idarə eləyər səbəbləri. Təbii səbəblər də var. Əhl-i Beyt məktəbində o təlimi ki, bizə veriblər, budur ki, təbii səbəblər var. Təbii səbəbləri inkar eləmirik. Amma bu təbii səbəblərin asılılığını qəbul edirik.
təbii səbəblər müstəqil deyirlər. Əhl-i beyt məktəbindən uzaqlar, onlar ki, uzaq olublar, fəqət şəxslərdən uzaq olmayıblar. Beləncə deyir ki, məsələn, İmam-ı Sadiqdən şəxs olaraq uzaq olublar. Məktəbdən uzaq olublar. Bir okuyan marifdən uzaq olublar. Bu iki Əhl-i beyt təlim verir, la cəbrə və la təfviz, bəl əmrun beynəl əmreyn. Nə cəbridir insan, məcburiyyət həyatı var insanın, nə tam azad həyatı var insanın, bunların ikisinin arasındadır. İnsan belə deyir ki, təbii səbəblər insanı məcbur eləsin, ancaq bu təbii səbəblər olsun həyatda. Və belə deyir ki, insan təbii səbəb olmayanda naumid olsun, ümidi kəsilsin. Bunların arasındadır. Səbəblər aləmdə belədir. Aləmdə səbəb var, amma asılı səbəbdir, müstəqil deyil. O ki, aləmi idarə edir, Allahın iradəsidir. Amma Allahın iradəsi dünyada bu təbii səbəblər olmağıdır çoxlu halda və insanın ixtiyarının da olmağıdır. Bu ki, Allah iradə edir, mənası bu deyil ki, mən günah eləyəndə Allah iradə elədi. Yox, Allah eləyə bilər mənim qarşım alsın günah eləyəndə. Eləyə bilər mənim qarşım alsın bu səbəbləri dayandırsın. Amma dünya minvalında, dünya səviyyəsində Allah-u Teala çoxlu halda ta insanın imtihanı baş versin, ta insanın dirçəlişi, yetişməyi baş versin ki, insan salih yetişir, ya talih yetişir, paç yetişir, fasid yetişir. Bunlar baş tutsun, ona görə Allah-u Teala insanın ixtiyarını bu dünyada qəbul edir, ixtiyarını dayandırmır, ləğv eləmir, eyni halda istəsə ləğv eləyə bilər. Bu iki istəsə ləğv eləyə bilər bir şeydir. Bu iki ləğv eləmir başqa şeydir. Misalın vursaq, insanın işıq məsəlində, ki, insan evində işıq istifadə edir. Bu işığı sənin ixtiyarı ilə istifadə edirsən. Yandırırsan, yandırıb söndürənən ya söndürürsən. Amma iş fəqət o deyil. İstansiya sənə işıq verməsə, o yandırıb söndürməyin faydası yoxdur. Yandırıb söndürmə bu etapdan sonradır ki, oradan işıq gələr. Allah-u Teala'dan insana qudrət verilib. İnsana ixtiyar verilibdir. Bu ixtiyar və qudrət haman o işıqdır ki, stansiyadan insana gəlir. Eləyə bilər Allah insandan qudrəti alsın. Eləyə bilər Allah insandan ixtiyarını alsın. Amma bu işi görmür. Ta insanın imtihan hissəsi dünyada baş versin. İnsan dünyaya gəlib, nəinki yesin, içsin, yasın, köçsün. Dünyaya gəlib imtihan prosesi baş tutsun, yəni yetişsin bu dünyada. İstər salih insan olaraq yetişsin, istər salih olmayan insan olaraq, fasid insan olaraq yetişsin. Bu yetişmək üçün insanın ixtiyar ehtiyacı var, bu yetişmək üçün insanın qudrət ehtiyacı var, bunları Allah-u Teala burada insana verib. Amma asılıdır, hava istəsə alar. Məryəm surəsində istəyir onu desin ki, təhcə təbii səbəblərdə qalma. Bu aləm Allahın əlindən idarə olunur. Aləmdə Rəbbul aləmin odur. Pəs beləncə bir sual eləyir, Allah-u Teala və cavabı ki verir, inşallah gələn dərəsə. Əssəlamu aleykum və rəhmətullah və bərəkat.